Herkese salamlar, benim adım Arzu ve kanalıma hoş geldiniz. Bugünkü videomuzda sana aldığım münasibli kıymetli kosmetik nasıl haberlesini danışıyor. Eğer işte de maraqlıdırsa ve siz de kosmetik anlayan kadar çok sevirsiniz, o zaman izlemeye devam edin. Gelin ilk olarak yerli sünger markamızdan başlayalım danışmağa. Ümumiyyətlə, brendin konsepsiyasını ben çok beğendim. Estetikasına vuruldum, hatta valiv oldum diyebilirim. Qablaşdırmasını da rengini görebilirsiniz. Şəxsən benim çok hoşuma geldi. Bunları koyalım bir kenara. İndi gelin ki, artık süngerimiz barəsində etraflı şekilde danışmağa. Süngerimiz belə bir qablaşdırmanın içərisində gəlirdi. Təəssüf ki, süngeri hal-hazırda qablaşdırmanın içərisində tekrar yerleştirmek mümkün olmadı. Çünkü ben bugün makyaj ederken bu süngerdən istifadə etmiştim ve YouTube'dan sonra ölçüsü büyüdüyünə görə tekrar qaba yerleştirilməsi mümkün olmadı. Ama yaxından çekip seni nümayiş etdirəcəm hər bir şeyini detallı şəkildə. Ümumiyyətlə, süngeri ilk əlimə aldığım zaman neler hissettim, onun barisində danışmaq istedim. Ekstra yumuşak bir süngerdir. Hatta benim indiyə kimi istifadə etdiyim süngerlerin arasında en yumuşak süngerdir deyə bilərəm. İkinci nüans nəyə diqqət cəlb etmişdi bu süngerdə? Onun çok məsaməli olması. Bu nüansdan sözün düzü mənim biraz gözüm qorxmuşdu. Elə düşünürdüm ki, bu məsaməli olmasından dolayı tonali kremi və yaxud da konsileri fazla əməcəkdir və tonali krem və yaxud da konsiler fazla israf olacaqdır. Amma qətiyyən belə olmadı. Dozasında yəni əmir produktumuz ziyana getməyəcəkdir. Bundan gözünüz qorxmasın. Daha sonra bunu üçüncü nə diqqətimi çəkdi. Sözünüzü alarkən də bu nüansa diqqət etmişdim, amma yenə də nəzərinizə çatdırmaq istəyirəm. Bunun tam yumurta formasında olmaması diqqətimi cəlb etdi və bucaq altında kəsilmişdi. Bununla da siz məsələn çətin keçirilən zonalara, məsələn burun ətrafınızda və yaxud da göz şəfrənizdə detallı şəkildə konsileri və yaxud da tonali kreminizi yaya biləcəksiniz. Çox rahat bir süngərdir. Nəzərinizə çatdırmaq istəyirəm ki, hətta o qədər yumşaqdır ki, sanki buludlar yanaqlarınıza toxunurmuşcasına tonali kremi yayacaqlar. Mənim şəxsən çox xoşuma gəldi. Rəngi etibariyle de benim qəlbimi fəth etdi deyə bilərəm. Orada fərqli rənglər, fərqli nüanslar təqdim olmuşdur. İnstagramlardan daxil olub baxa bilərsiniz, yaxından danış ola bilərsiniz sizin özünüzdə. Mən isə belə Dusty Rose, yəni tozlu qızıl gül rəngində olan variantını tərcih etdim. Çox xoşuma gəlir ümumiyyətlə bu rəng və indi də makyaj edərkən də belə ümumiyyətlə rəngli vasitələrdən istifadə etmək ekstra bir zövq verir. Mən elə gəlir ki, baharın gəlişinin də burada bir katkısı vardır. Daha ne diyebilirim bu sünger barəsində? Onun rəngi axmırdı. Əgər siz fabrikdən olan xüsusilə də süngerlərdən istifadə etmişsinizsə, ilk yuma zamanı onların rənginin axmasını yəqin ki, sizlər də müşahidə etmişsiniz. Çox şükür ki, bu süngerdə belə bir nüans olmadı. Mən şəxsən çox razı qaldım. Gönül rahatlığı ilə bu məhsulu sizə tövsiyə edə bilərəm. Yerli brend olduğuna görə də ekstra bir qürur duyduğum marka oldu. Gəlin keçək artıq növbəti kosmetik alışverişlərimə. Hal-hazırda əlində Kiko'nun bir paketini görürsünüz. Sizin üçün bunun içərisində Kiko'da sadəcə və sadəcə bir ədəd məhsul var. Onunla da başlamaq istəyirəm. Bu bir eyeshadow stikdir, yəni göz bölgəsi stikidir. Sözün düzü Kiko'ya daxil olarkən, Kiko'ya getmişdim bu arada mən. Orada o qədər çox maraqlı nüanslar var idi, hamısını əldə etmək istəyirdim, hətta qərarsız qalmışdım. İlk olaraq belə bir eyeshadow stikdən sözün düzü başlamağa qərar verdim. Hərçənd mənim Kiko'dan 2 ədəd məhsulum var idi, indiyə kimi istifadə edeyim. Biri dodaq boyasıydı, digəri isə dodaq qələmiydi. Sözün düzü ikisindən də çox razı qalmışdım. Ümumiyyətlə, marka mənə elə gəlir ki, keyfiyyəti itibarilə çox yaxşı, münasib qiymətli segment markalardan biridir. Hətta professional səbəb növcü marka sayılır Kiko Milano. Bu bir italyan markasıdır, əgər kim bilmirsə. Mən 07, yəni şampan rəngində olan bir göz kölgəsi tərcih etdim ki, hal-hazırda da gözlərimdə bunu müşahidə edə bilərsiniz. Keyfiyyəti inanılmaz idi, rahatlığı inanılmaz idi. Xüsusilə də gündüzlər, əgər tez bazar, belə deyək, makyaj etmək istəyirsinizsə, bu sizin faydanıza çatacaqdır. Əgər mənim kanalımı açıldığı zamanlarda məni izləyirsinizsə, o zaman mənim çox sevdiyim bir aşağıda stikim var idi, göz kölgəsi stikim var idi. Onun adı Goşu idi. Goşun səhifəmsə 04 və yaxud da yanılmamda 03 rəngi idi. Çox gözəl idi, keyfiyyəti itibarilə də mükəmməl idi. Təəssüf ki, Sabinadan səhifəmsə getdi Goşuya, həmin rəngini təkrar gətirmədilər. Belə bir problem oldu və ona bənzəyir bu aşağıda stikdə. Məndə belə nostalgik hisslər yaratmışdı. Çox razı qaldım. Qalıcılığı itibarilə də bir-iki kəlmə sözlər sizin nəzərinizə çatdırmaq istəyirəm. Bunun 8 saat qalıcı olduğunu iddia edirlər, amma 8 saat qalıcı olduğunu mən sözünüzü test edə bilməmişəm. Nəyə görə bu iddianın yalan olduğunu düşünürəm? Bilirsiniz nəyə görə? Çünki əgər məsələ sizin yağlı göz qapaqlarınız vardırsa, ola bilsin ki, sizdə yayılma falan edə bilər. Belə hallarda məsələn görəkdim ki, sizə ya eyeshadow bazasından istifadə edəsiniz, göz kölgəsi bazasından istifadə edəsiniz və yaxud da yaxşıca pudralayasınız göz qapaqlarınız ki, elə bir
problem olması, yayılma falan olmasın. Benim göz kapaklarımda belə bir problem yoxdur. Çünki normaldır, hətta hərdən elə vaxt olur ki, göz kapaklarım belə mənim quruluq hiss olunur, göz kapaklarımda da quruluq hiss olunur və ona görə də mən belə bir problem yaşamadım. Ona görə də qalıcılığı belə deyək, skeptik yanaşdığım bir nüanslardan biridir. Qalan çox-çox razı qaldığım bir məhsul oldu. İstər göz pınarlarınıza bunu tətbiq edə bilərsiniz, yəni gözlərinizin iç hissəsinə tətbiq edə bilərsiniz. İstər bütün göz kapaklarınıza tətbiq edə bilərsiniz, barmağınıza yaya bilərsiniz və yaxud da hansısa bir aksent yarada bilərsiniz. Çox gözəl rənglər var idi ümumiyyətlə orada, hamısını almaq istəyirdim. İlk tanışlığım olaraq da belə bir neutral rəng seçmək qərarına gəldim. Çox xoşuma gəldi, sizə tövsiyə edə bilərəm bir rahatlıqla bunu da. Gəlin göz gecələri ilə də davam edək. Evalanın yeni çıxmış belə neutral paletkasını almışam, əldə etmişəm. Bunu bahar store-da təqdim olunmuşdu. Çox gözəl bir paletkadır. Hal-hazırda göz qapaqlarımda 1-2 rəngdən istifadə etmişəm. Amma detallı şəkildə əgər bunu müşahidə etmək istəyirsinizsə, bundan bir öncəki videomu mənim izləyə bilərsiniz. Zəhv etmirəmsə, Novruz vlogu və yaxud da bahar vlogu adlı olan videom idi. Orada detallı şəkildə bütün burada olan rəngləri orada müşahidə edə bilərsiniz. Çox bəyəndiyim ümumiyyətlə bir paletkaya çevrilmişdi. Rənglər etibarilə neutraldırlar, gündəliyə uyğundurlar. Bundan əlavə siz gecə makyajlarını da rahat şəkildə bu paletka vasitəsilə həyata keçirə bilərsiniz. Mənim ən çox xoşladığım rəng belə bir haki bronzovu rəng oldu. İnanılmaz görünürdü gözlərdə. Həmin makyajımda, hansı ki bahar vloqunda təqdim etdiyim makyajımda çoxlu komplimentlər etmişdiniz mənə. Ümumiyyətlə Instagramda da şəklimi paylaşmışdım həmin bu makyajla olan şəklimi və çoxlu-çoxlu direktə suallar gəlmişdi ki, hansı göz kölgəsini istifadə etmişəm? Məhz bu göz kölgəsindən istifadə etmişəm. İndi soyuqları barəsində danışaq. Burada sadəcə olaraq 3 belə deyək, metalik rəng vardır. Onlar çox gözəldirlər. Yaxşıca rəng verirlər, qətiyyən dağılmırlar və tozutma falan etmirlər. Onların qiyməti mənim şəxsən çox xoşuma gəldi. Fəqət bir problemimiz vardı. Mat rənglərdə tozutması çoxdur. Amma münasib qiymətli palet olduğuna görə kəsən mən bu nüansları bağışlamaq istəyirəm bu paletkamıza. Belə gündəlik uyğun, neutral rənglərdən ibarət həmçinin hərdən məsələn gecə makyajı da edə biləcəyiniz bir paletka axtarırsınızsa ki, hansı ki həm də münasib qiymətli olsun, bu paletkaya baxa bilərsiniz. Çox-çox bəyəndiyim paletka oldu. Gənclik mola getmişdim. Mən ümumiyyətlə çox nadir hallarda mola gedirəm. Çox nadir hallarda ümumiyyətlə fiziki şəkildə alış-veriş edirəm. Mən onlayn şəkildə alış-veriş etməyi özüm tərcih edirəm. Və orada Laksizanın qabağına keçərkən bu Amanda seriyasının, yəni Almond seriyasının, badam seriyasının belə deyək, qoxusu gəldi və mən bu seriya üçün necə də çox darıxdığımı özüm fərqinə vardım və içəri keçib belə miniatürkalarını əldə etdim. İlk əvvəl bu duş yağı barəsində danışmaq istəyirəm. Bəli, siz səhv etmədiniz. Bu shower oil adlanır. Bu köpüklənən bir məhsul deyil qətiyyən. Belə deyək, sabunluşan bir məhsuldur. Qoxusu etibarilə ümumiyyətlə mənim çox sevdiyim məhsuldur. Və bunu istifadə edərkən belə deyək, qaçıb sırazu duşdan sonra krem çəkmək istəmirsiniz. Yəni yaxşıca yağlı hissiyyat buraxır, amma sözün yaxşı mənasında yağlı hissiyyat buraxır. Mənim kimi quru dərisi olanlar başa düşərlər ki, o qaşınma, dartınma hissiyyatına necə də çətindir dözmək və bu bütün həmin problemləri sözünüzü həll edir. Və qoxusu etibarilə də mənim qəlbimi fəth edən bir seriya olduğuna görə necə də çox darıxmışdım sözünüzü əldə etdiyimə görə ekstra şad oldum. Və belə bir body milk concentrate-ni əldə etdim. Bu nədir? Konsentre olunmuş bir kremdir. Əslində, krem də deməyə çox da dilim gəlmir. Çox qatı qıvamı vardır, amma krem qədər də belə deyək, yaxşı nəmləndirici bir vasitə deyil. Sözünüzü bundan o qədər də çox da razı qalmadım. Bunu ilk dəfə idi sözünüzü test edirdim və daha çox şeylər gözlürdüm bundan. Bunun bütün boyunun qiyməti səhv etmirəmsə, yanılmamsa 70 manat idi. Amma şəxsən mən bu kremə 70 manat verməzdim. Çünki daha yaxşı istifadə etdim, daha yaxşı təsirlərini müşahidə etdiyim başqa bədən kremlərini istifadə etmişəm indiyə kimi. Bundan o qədər də çox razı qalmadım. Əgər bunları almaq fikriniz vardırsa, məhz shower oil-la başlamağı sizə tövsiyə edərdim. Amma seriyanın qoxusunu əgər indiyə kimi ümumiyyətlə yoxlamamısınız, Laksitana yolunuz düşərsə mütləq bu seriyanı qoxlayın, çünki inanılmaz yox, cənnət ətri gəlir, hətta mən deyə bilərəm. Yeni Evaline və Evaline köşanları. Sırf bu köşanı nə dərəcədə çox sevdiyimi yəqin ki, hamınız bilirsiniz. Artıq bəlkə də 15-ci, 20-ci dəfədir ki, bu məhsulu əldə edirəm və sizə də tərifləməkdə sözünüzü çəkinmirəm, utanmıram və təkrar da tərifləmək istəyirəm hətta. Çox gözəl bir köşandır. Banan pudradır. Yəni ki, həm də rəngi bananıdır, sarı addonudur, həmçinin qoxusu bananıdır. Ona görə də mənə ekstra zövq verir bunu istifadə etməsi. Mənim dərim normaldır, quruluğa meyillidir və qətiyyən göz atlarımı falan xüsusilə də qurutmur. Heç bir problemi ortalığa çıxartmır. Yüngülcə matlaşdırma həyata keçirdir. Çox xoşuma gəlir, çox qalıcı belə deyək, kirşanlardan biridir. Mənim dərimə uyğun olan kirşanı tapmaq inanılmaz çətin məsələdir. Bu, mənim qəlbimi fəth etmiş və sizə də tövsiyə edə biləcəyim ən yaxşı kirşanlardan biridir. İçərisində 6 qram vardır və bu məhsul mənə təxminən sizə deyim ki, bir ay müddətində kifayət edir.
Ve nezere alın ki, ben her gün istifadə edirəm bu məhsuldan, süper bir məhsuldur. İlə bunun sevgisiylə də Evalarinin başqa bir kirşanı sipariş vermək qərarına gəldi. Bu artıq HD kirşan olaraq geçir və içərisində görə bilərsiniz ki, ağ rəngdədir. Əslində şəffaf olacağını düşünürdüm. Amma nəzərə alın ki, bu fazla istifadə olunduğu zaman həqiqətən də ağlıq bəxş edəcəkdir. Sizin məsələn dərinizə və yaxud da göz altlarınızsa, ona görə də əgər sizin dəri tonunuz tünddürsə, bu sizə uyğun olmayacaqdır. Sözü ki, ağlıq yaradacaqdır sizin üzünüzdə və yaxşı görünməyəcəkdir, estetik görünməyəcəkdir. Əgər dəri tonunuz açıq rəngdədirsə, o zaman sizə məsləhət görərdim ki, bunu alıb istifadə edəsiniz. Keyfiyyət etibarilə digərinin heç də geri qalmır, amma digərinin rəngi mənə daha çox uyğun gəlir. Sözü ki, bu sarı olduğuna görə mənim göz altlarımda çünki tünd xalqalar vardır və onları həll etməsində yaxşı iştirak etdiyinə görə mən bunu çox xoşlayıram. Mən göz altlarımda o ağ rəngdə görünməsini bəyənmirəm. Hərçənd ki, məndə belə effekt panda effekti falan yaratmırdı, amma yenə də məsələn görərdim sizə ki, bununla başlayasınız. Bu da öz-özlüyündə pis deyildi. Bunu 5 bal olaraq qiymətləndirərdim, digərini isə 4 bal olaraq. Öz-özlüyündə pis kirşan deyildi. Növbəti olaraq isə təəssüf ki, heç bəyənmədiyim bir məhsul barəsində indi sizlərə danışmaq istəyirəm. Bu, Not Cosmetics-in belə bir konsileridir. Mən onu sifariş verərkən onun rəylərini oxumuşdum və hər kəs çox bəyəndiyini bildirmişdi. Mən də güvənərəkdən sifariş vermişdim, amma təəssüf ki, mənim heç xoşuma gəlmədi. Bircə nüans mənim xoşuma gəldi, o da onun aplikatorudur. Aplikatoru çox rahat bir formada idi. Rahat şəkildə göz pınarlarına, gözün iç qismlərinə, burun kənarına, burun ətrafına rahat şəkildə daxil olmaq mümkün idi. Amma bunun xoş svoysları bununla kifayətləndi. Və ilk açar-açmaz mənim bəyənmədiyim bir nüans onun qoxusu oldu, spirt qoxusu gəlirdi. Və spirt qoxusu gələr-gəlməz mən anladım ki, bu çox qurutucu bir konsiler olacaqdır, amma heç kəs bu barədə yazmamışdı. Göz altlarında xüsusilə də bunu qətiyyən istifadə etməyə məsələ tövsiyə etməzdim. Qurudacaqlar, sahara effekti yaradacaqlar və rəngi itibarilə də mənim heç xoşuma gəlmədi. 01 nömrəsini mən sifariş vermişim, amma sap-sarı gəldi. Yəni ki, belə sarılıqda mən bilmirəm kim var, kim yox. Çox qəzet sarısı rəngində görünür, yəni çox pis görünür. Nə rəngi yaxşı idi, nə effekti yaxşı idi, nə konsistensiyası yaxşı idi, heç bəyənmədim, bunu heç kəsə tövsiyə etmirəm sözünüzü. Növbəti olaraq isə Bilor Design-in Maximation adlı olan belə bir tuşu var isə sizlərə danışmaq istəyirəm. Bunu keçənki favoritlərdə də sizlərlə paylaşmışdım. Çox sevdiyim bir tuşdur. Neçənci dəfədir ki, artıq əldə edirəm. Silikonlu bir fırçası vardır. Adı Maximation-dır. Elə maksimumda effekt yaradır. Həm həcm verir, həm ayırır, həm də yaxşıca uzadır. Çox-çox sevirəm. Hal-hazırda da bu tuşu kipriklərində istifadə etmişəm. İki qat şəklində tətbiq etmişəm və belə bir effekt yaradır. Çox sevirəm. Hətta mən bunu şəkillərdə paylaşdığım zamanlarda da mənə çox-çox komplimentlər edirsiniz ki, kipriklər çox yaxşı görünür. Təşəkkür edirəm bu komplimentlərə. Nəsə görə də bilin ki, bu tuşdan istifadə edirəm. Növbəti olaraq isə lüks vizajdan əldə etdiyim belə bir dodaq boyası barəsində sizlərlə danışmaq istəyirəm. Bu, belə bir formatda gəlməsinə baxmayaraq, ultramat keçən bir dodaq boyası idi. Nədəki nömrəsi 513 nömrəsidir və ultramat olduğuna görə də, bu formatda da olduğuna görə də onun tətbiq edilməsi biraz çətin idi və dodaqları qurda bilərdi əlbəttə ki. Rəngi itibarilə də mənim şəxsən sözünüzü qəlbimə fəth etdi, elə rənginə görə də sözünüzü sifariş vermişdim. Nüd dodaq boyasıdır, amma içərisində xəfif şəftalılıq, həmçinin də xəfif çəpəmsılıq vardır və xüsusilə də baharda mənə elə gəlir ki, yaxşı görünən bir dodaq boyasıdır. Mən bunu həm təkcə istifadə edirdim, həmçinin də dodaq o qələmi ilə kombinə şəklində istifadə edirdim. Çox gözəl görünürdü, amma nəzərə alın ki, əgər çox quru dodaqlarınız varsa, sizə uyğun olmayacaqdır. Lüks vizajdan həmçinin belə formatda olamaq dodaq boyasını əldə etmişəm. Bunun nömrəsi 19-dur. Bunun rəngi artıq əməli başlı çəhrayıdır və sözün düzü baharda belə rənglərini istifadə etməyi mən çox-çox xoşlayıram. Bunun tətbiq olunması daha rahat idi əlbəttə ki, digər ilə müqayisədə. Çünki digərinin mat formatda olması və mat yapıda olması daha doğrusu həmin formatda olmasının tətbiq olunmasını biraz çətinləşdirirdi. Burada isə elə bir problem yox idi. Amma nəzərə alın ki, bu da əlbəttə mat olduğuna görə dodaqlarınızı qurudacaqdır. Amma rəngi itibarilə mənim şəxsən çox-çox xoşuma gəldi. Və son olaraq isə L'Oréal'dan belə bir şəffaf qaş gili əldə etmişəm, onu Sabina'dan almışdım. Səhv etmirəmsə, onun rəngi olan alternativləri də var idi, amma əmin deyiləm. İlk yəfə fırçası barəsində danışmaq istəyirəm. Fırçası biraz bucaqlı olduğuna görə istifadə edilməsi inanılmaz dərəcədə rahat idi. Qoxusu itibarilə də mənim çox-çox xoşuma gəldi. Normalda şəffaf qaş gellərinin bilirsiniz-bilmirsiniz spesifik ətirləri olur çox zaman. Yəni ki, saç lakına bənzər ətirləri olur və həmin ətirlər məni rahatsız edirlər. Xüsusilə də Bilor Design-ın şəffaf qaş gelində belə bir spesifik spirtimsi saç lakına bənzərimiz ətir var idi. Burada elə bir problem yox idi çox şükür ki. İstifadəsi dediyim kimi çox-çox rahat idi. Amma qalıcılığı və sabitləməsi itibarilə sözünüzü mənim çox xoşuma gəlmədi. Sabitləməsi orta dərəcədə idi. Yəni ki, əgər fazla külək olduğu zaman və yaxud da geyim çıxardıb solunduğu zaman, papaq istifadə olunduğu zaman qaşlarınıza dəysə, pozulacaqdır. Ona görə də əgər siz yüngül bir qaş gili axtarsınızsa, sizə uyğun olacaqdır. Əgər güclü, belə deyək, sabitləyici svoysları olan qaş gili axtarsınızsa, təəssüf ki, bu sizə uyğun olmayacaq.
Və bu qədər. Ümid edirəm ki, sizə maraqlı və faydalı ola bildim. Əgər bəyəndisə, like etməyi və kanalıma abunə olmağı unutmayın. Gələcəkdəki videolarda görüşmək üzərə. Həmişə gözəllikdə qalın. Sağ olun.